yaxşı müdafiə bir-birinə qarşı mübarizə aparır və bundan başqa həqiqət hər iki komandan hücum xəttində kifayət qədər güclüdür və indi Rauf Əliyev topa tərəf qaçırdı, amma Rəşad Sadıq onun qarşısını kəsdi. Elvin Məmmədovdan gözəl hərəkət, əla ötürmə Əliyə doğru. Horvat qapıya doğru zərbə və Şehiç toputdur. Və 3 nəfərdən ibarət canlı sədd var onun qarşısında. Horvat qapıya doğru zərbə endirir və burada topa toxunan tapılmadı. Öhdəsindən topu oyuna daxil etmədi. Təkrara bir daha baxırıq. Və qapı direyinə deyir top. Horvat daha bir ötürmə. Qapı qarşısına bu dəfə mərkəzə doğru. Zərbə olacaqmı? Və top qapının üstünə keçir. Daha bir təhlükəli vəziyyət Qarabağın qapısı qarşısında. Hələ ki çətinlik çəkir müdafiə olunmaqda. Və beləlik hakim işarəsini verdi. Çumbinyo, Rəşad Sadıqov topun yanındadır. Çumbinyo! Və gol! Çumbinyo hesabı açır. Mükəmməl zərbələ 17-ci dəqiqədə Qarabağ hesabını önə keçir. Həsr etdi və bu da qolun təkrarı. Həqiqətən də mükəmməl yerinə yetirdi Çumbinyo cərimə zərbəsini. Burada Aqil Məmmədov nədəsə günahlandırmaq da çətindir. Bu gün Bakı qələbə qazana bilsə hər halda Inter və Neftçi ilə xalları eyniləşdirəcək. İndi isə Reynaldo! Reynaldo ikinci qol vurur bu dəfə. Sol ayağını işə saldı Braziliyalı futbolçu. Mövsümdə 12-ci gol Topaz Premier Ligasında təkrarı bir daha izləyirik. Həqiqətən də çox sürətli, çox təhlükəli bir futbolçu və Reynaldo topu qapıdan keçirdi. Bu dəfə artıq hərəkətlərə də yol vermədi Braziliyalı futbolçu. Xavier Juniorun zərbəsi və Şehiç. İki cəhddə topu tutur. Gonzalez pressing tətbiq edir. Rəhəldə Qarabağın futbolçuları topu qazanırlar. Jamad Valer, Reynaldo, Leroy George. Qapıya doğru zərbə və top qapının üstünə keçir. Həmin episoda çıxmaq şərti ilə hələ ki diqqətli oyunu ilə seçilir. İndi isə Reynaldo, Leroy George ile oynuyor. Leroy George hakimin qərarında olacaq. 11 metrli cərimə zərbəsi. Bəs Reynaldo yerinə yetirməyə hazırlaşır. Bəli, Reynaldo bir qədər sonra Topaz Premier Ligasının cari mövsümü ən yaxşı bombardiri ola bilər və yenə də Ruben Gol işarə verildi. Reynaldo və 3-0. Artıq demək olar ki, maçın taleyi həll olunur və tamaşaçılar. Və demək olar ki, topu qaytarmaq üçün rəqib qapıçıya heç bir imkan qoymadı burada. Reynaldo qapı qarşısına ötürmə və topu qapıdan keçirmək mümkün olmur. Çumbinyo sol tərəfdə tamamilə boşdur. Leroy George top verir. Noguera da keçdi. Leroy George artıq cərimə daşasındadır. Qapı qarşısına ötürmə. Dvali zərbə endirə bilmir. Pedro Mario ona mane oldu. Hazırda oyunun tempi də Qarabağa sərf edən şəkildə gedir. Hər halda Leroy George'dan gözəl hərəkət. Leroy George bir rəqibini də keçir. George qapı qarşısına ötürmə. Aqil Məmmədov yaxşı oynayır. Çumbinyo, Jamad Valer topladı. Jamad Valer, Çumbinyo ilə oynamaq olar. Çumbinyo, əla ötürmə. Leroy George! 4-0. Mükəmməl ötürmə Jamad Valer də, daha doğrusu Çumbinyodan. Və Aqil Məmmədovu bugünkü qarşılaşmada artıq 4-cü dəfə məyus edir. Noguera əla hücum Bakıdan Ristovic zərbə endirə bilmir. Ristovic zərbə endirir və Rauf Əliyev ilə oynamaq olar. Cavid Hüseynova daha yaxşı ötürmə alındı. Cavid Hüseynov, Hüseynov gecikir artıq zərbə endirməyə. Qapıya doğru zərbə və Şehiç yaxşı oynayır. Daha bir zərbə bu dəfə Rauf Əliyevə deyir top və Rəşad Sadıqov. Aleksandar Şoliç ötürmə Əliyə doğru. Rauf Əliyev və Şehiç topu tutur. Gürcistanlı futbolçu qış transfer pəncəsi dövründə komandaya qoşulub, amma hələ də gol hesabını aça bilmir.